yaxşılıqların qədrini bilmək insan ağlının və fitrətinin təsdiqlədiyi bir məsələdir. Ağıl və fitrət əsasında qurulan İslam dini də bu məsələyə xüsusi önəm vermiş və bu işi cəmiyyətin sağlamlığının qorunmasında təsirli amillərdən hesab etmişdir. İslam dini bir tərəfdən insanları cəmiyyətə xidmət etməyə, qayğı keşliyə və fədakarlığa dəvət edirsə, digər tərəfdən də onları olunan yaxşılıqların qədrini bilməyə və unudulmamasına çağırır. İslam peyğəmbəri özü şəxsən bu məsələyə çox önəm vermişdi. O həzrət yalnız dildə deyil, həm də əməldə bu dəyəri qorumağa və cəmiyyətdə diri saxlamağa çalışardı. Həmin dövrdə Həbəşistanın, yəni indiki Efiopiyanın kralı olan Nəcaşi də bir çox krallar kimi qeyri-müsəlman və xristiyan idi. Günlərin birində Həbəşistanın rəsmi heyəti peyğəmbərin huzuruna gəldi. O həzrət qollarına çırmalayaraq şəxsən onlara qulluq etməyə başladı. Səhabələr, ey Allahın rəsulu, siz zəhmət çəkməyin, biz edərik, dedikləri zaman peyğəmbər buyurdu. Yox, müsəlmanlar Həbəşistana getdiyi zaman onların kralı bizə şəxsən hörmət etdi. Mən də özüm şəxsən onun zəhmətlərinin əvəzini çıxmaq istəyirəm. İslam peyğəmbərinin Qureyş kafirləri və Roma imperiyası ilə müharibələr edib, Həbəşistana isə heç vaxt qoşun çəkməməsinin səbəblərindən biri də elə bu idi. Qurani Kərim peyğəmbəri biz müsəlmanlar üçün nümunə olaraq qiymətləndirmiş və bizi o həzrətə oxşamağa çağırmışdır. İslamı özü üçün həyat proqramı seçib, həqiqi müsəlman olmaq istəyən bizlər də bu məsələyə xüsusi önəm verməli və həyatımızda tətbiq etməliyik. Yaxşılıq edənin kimliyindən və əqidəsindən asılı olmayaraq, onun bizə və cəmiyyətimizə verdiyi töhfələri unutmamalıyıq.